Bakı Gəmir-Qayırma Zavodunda BP şirkətinin sifarişi ilə Şahdəniz 2 layihəsi çərçivəsində inşa edilən Xankəndi sualtı tikinti gəmisinin bugün təqdim etmə mərasimi olub. Prezident İlham Əliyev mərasimdə iştirak edib. Prezident İlham Əliyev BP şirkətinin sifarişi ilə Şahdəniz 2 layihəsi çərçivəsində inşa edilən Xankəndi sualtı tikinti gəmisinin təqdim etmə mərasimində iştirak etmək üçün Bakı Gəmir-Qayırma Zavoduna gəldi. Dövlət Neft Şirkətinin Prezidenti Rövnəq Abdullayev, BP Azərbaycan Şirkətinin Prezidenti Gary Jones, Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sədri Rauf Vəliyev dövlət başçısına görülən işlər barədə məlumat verdilər. Qeyd edək ki, Bakı Gəmi-Qayırma Zavodu fəaliyyətdə olduğu qısa müddətdə kifayət qədər uğurlu layihələr həyata keçirib. Bu layihələrə 25 min ton qaldırıcı qüvvəyə malik 28 may üzən doku, 50 ton dartıcı qüvvəyə malik olan Sokar 1 yedək gəmisini, Heydər Əliyev yarımdalma qazma qurğusunun pantonlarını və yuxarı bloklarını, Zəfər, Üfüq və Turan sərnişin gəmilərini misal göstərmək olar. Bundan başqa Bakı Gəmi-Qayırma Zavodu 2015-ci ildə Şahdəniz Mərhələ 2 layihəsi çərçivəsində bir neçə gəminin təmir və yenilənmə layihələrini həyata keçirib. Bunlardan İsrafil Hüseynov Boru Düzən gəmisini, Tofiq İsmailov Dalğıc gəmisini, Azərbaycan Kran gəmisini, Caspian Endeavour və Seabed Supporter Offshore təchizat gəmilərini, Dədə Qorqud yarımdalma qazma qurğusunu və Gilavar tədqiqat gəmisini qeyd etmək olar. Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyəti ilə imzalanan müqaviləyə uyğun olaraq, hazırda tikintisi uğurla davam edən 2 RoPax tipli unikal gəminin və 2 neft tankerinin 2019-cu ildə təhvil verilməsi planlaşdırılır. Dövlət başçısına Xankəndi sualtı tikinti gəmisi haqqında video məlumat da təqdim olundu. 2014-cü il aprelin 17-sində Bakı Gəmi-Qayırma Zavodu Məhdud Məsuliyyəti Cəmiyyəti sualtı tikinti gəmisinin layihələndirilməsi və tikintisi barədə Şahdəniz qaz yatağının işlənməsi və istismarı üzrə icraçı olan BP Exploration Məhdud Məsuliyyəti Cəmiyyəti ilə dəyəri 400 milyon dollara yaxın olan müqavilə bağlayıb. Xankəndi sualtı tikinti gəmisinin 2 iri gövdə seksiyası müvafiq müqavilə əsasında Singapurda inşa edilərək təhlükəsiz şəkildə Bakıya gətirilib və bu iki hissə Bakı Gəmi-Qayırma Zavodunda tikinti quraşdırma sahəsinə çıxarılaraq inşası başa çatmış burun, yaşayış və idarəetmə blokları ilə birləşdirilib və müvafiq inteqrasiya işləri yerinə yetirildikdən sonra ötən ilin mayında suya salınıb. Bu gəmi xüsusi olaraq nəhəng Şahdəniz Mərhələ 2 işlənmə layihəsinin sualtı qurğularını quraşdırmaq üçün layihələndirilib və inşa edilib. Prezident İlham Əliyevə Şahdəniz 2 layihəsi çərçivəsində görülən işlərlə bağlı məlumat verildi. Qeyd edək ki, artıq layihə üzrə işlərin 96%-dən çox hissəsi tamamlanıb. Fəaliyyət dövründə Azərbaycanda 24 min yeni iş yeri açılıb. Şahdəniz mərhələ 2 üzrə işlənmə planına bir-birinə körpü ilə birləşdirilən 2 yeni hasilat platforması, 2 yarımdalma qazma qurğusu ilə qazılan ən az 26 sualtı quyu, suyun 500 metrədək dərinliyində quraşdırılan 500 kilometr uzunluğunda sualtı boru kəmərləri və Səngəçal terminalının genişləndirilməsi işləri daxildir. Şahdəniz mərhələ 2 çərçivəsində əsas diqqət ildə 16 milyard kubmetr qaz və gündə 120 min barilədək kondensat əlavə etməklə hazırda istismar edilən lay intervallarında qalan ehtiyatlara yönəlib. Buna görə ildə 6 milyard kubmetr qaz Türkiyəyə nəql ediləcək və qalan həcm, yəni ildə 10 milyard kubmetr qaz Avropa alıcılarına çatdırılacaq. Bakı Gəmi-Qayırma Zavodunun yanalma körpüsündə Xankəndi gəmisinin bütün göyərtə avadanlığı, əsas qaldırıcı kran, köməkçi kranlar, o cümlədən helikopter meydançası quraşdırılaraq gəminin bütün sistemləri, avadanlığı və qurğuları tam inteqrasiya edilib, yoxlanılaraq işə salınıb və sazlanıb. İki ay ərzində açıq dənizdə bütün istismar sınaqları uğurla yerinə yetirilib. Xankəndi gəmisinin tikintisində ümumilikdə 2000-dən çox insan çalışıb ki, bu işçilərin 75%-ni yerli, 25%-ni isə əcnəbi mütəxəssislər təşkil edib və gəmi sifarişçiyə təhvil verilməsi üçün tam hazır vəziyyətə gətirilib. DNVGL Norveç və Almaniya Təsnifat Cəmiyyətinin nəzarəti altında tikilən bu unikal gəminin maksimal sürəti 13,5 knot, uzunluğu 155, eni 32, maksimal suya oturumu 7,5 və əsas göyərtəsinin hündürlüyü 13 metrdir. Gəmi 3,5 metr hündürlüyündə böyük dalğalarda fəaliyyət göstərməsi üçün dinamik mövqeləndirmə sistemi, 600 metrədək sualtı əməliyyatlar aparmaq üçün 900 metrik tonluq əsas kranı, 2-18 nəfərlik dalğıc kapsulu sistemi, 2 məsafədən idarə olunan aparatı, möhkəmləndirilmiş avadanlıq endirmə şaxtası və digər zəruri texnikalarla tam təchiz edilib.
Sualtı gəminin ümumi çəkisi 17.700 tondur və suya oturumu 6.5 metr olmaqla 5.000 metrik tondan artıq yük götürmə qabiliyyətinə malikdir. Qeyd edək ki, 175 nəfərlik kayutlarla təchiz olunan bu gəmi indiyə qədər Bakı Gəmi Qarıma Zavodunda icra olunan ən mühüm sifarişdir. Sualtı gəminin inşası Azərbaycanın iqtisadi və sənaye potensialının gücləndirilməsi istiqamətində növbəti addımdır. Qeyd edək ki, Xankəndi gəmisi təkcə Azərbaycanın deyil, bütövlükdə Xəzərin gəmicilik tarixində yeni eranın başlanğıcıdır. Xəzər dənizindəki neft və qaz donanmasının yeni texnologiyalı ən müasir gəmisi olan Xankəndi gəmisi suyun dərinliyi 550 metrədək olan hissələrdə Xəzərdə dünya standartlarına uyğun sualtı qurğular inşa etmək üçün layihələndirilib. Gəmi təhvil verildikdən sonra sahildən təxminən 70 kilometr məsafədə yerləşən Şahdəniz yatağının ikinci inkişaf mərhələsi üçün səfərbər olunacaq və 2017-2027-ci illərdə Şahdəniz mərhələ 2 layihəsinin sualtı quraşdırma işlərində istifadə ediləcək. Gözəl hadisə münasibəti ilə təbrik eləmək istəyirəm sizi. Xankəndi gəmisinin istifadə verilməsi doğrudan da tarixi hadisədir. Şadam ki, Azərbaycanda, Bakıda bu nəhəng gəmi inşa edilib. Bu gəmiyə Xankəndi adı verilibdir. Bunun da çox böyük mənası var. Xankəndi bizim qədim şəhərimizdir və Xankəndin adı bizim üçün əzizdir, doğmadır. Və təsadüfü deyil ki, dünyada unikal standartlara cavab verən bu gəmiyə məcbu ad verilmişdir. Bu gəminin tikintisi ölkəmizin gücünü göstərir. Onu göstərir ki, bugün Azərbaycanda istənilən böyük tikinti işi aparıla bilər. Və bu gəminin tikintisi istifadə verilməsi eyni zamanda onu göstərir ki, vaxtı ilə gəmi qayırma zavodunun tikintisi haqqında verilmiş qərar düzgün qərarı idi. O vaxt bu qərarı verərkən və bu zavodun tikintisinə böyük sərmayə ayırarkən məhz bu məqsədi biz güdürdük ki, Azərbaycan istənilən növ gəmini inşa edə bilsin. Və bu gəminin tikintisi eyni zamanda onu göstərir ki, elə bir gəmi yoxdur ki, biz gəmi qayırma zavodunda bunu inşa edə bilməyək. Hal-hazırda 4 yeni gəmi istehsal olunur, tikilir. İkisi bərə, ikisi tanker. Bu gəminin tikintisi hardasa 400 milyon dollara yaxın vəsaitə başa gəlibdir. Bu da dövlətimizin gücünü göstərir. Və Şahdəniz qaz yatağının işlənməsində bu gəminin əvəz olunmaz xidməti olacaqdır. Mənə bugün verilən məlumata görə dünyada bu tip gəmidən cəmi 10 gəmi var. Onlardan biri də Azərbaycandadır. Azərbaycanda tikilib və bu gəminin istismarında əksər heyət Azərbaycan mütəxəssisləridir. Yəni, bu gəminin tikintisi zamanı eyni zamanda treyning, hazırlıq işləri də aparılmışdır ki, bugün həm gəminin kapitanı, həm bütün əksər heyət yerli kadrlardır. Bir də demək istəyirəm ki, çox əlamətdar hadisədir, tarixi hadisədir. Şahdəniz qaz yatağının işlənməsi bizim üçün strateji layihədir. Şadam ki, bu istiqamətdə də işlər yaxşı gedir. İndi mənə məlumat verilib ki, Şahdəniz 2 qaz yatağının hazırlıq səviyyəsi 96%-dir. Yəni, demək olar ki, bu artıq layihə reallaşır. Və bu gəmisiz Şahdənizi böyük səmərə ilə işlətmək mümkün deyil. Bütün bu işləri biz ardıcıl şəkildə aparırıq, sərmayə qoyulur, xarici tərəfdaşlarla işlər düzgün qurulubdur. Platformalar, üzən qurğuları Azərbaycanda inşa edilir. Belə nəhəng gəmilər, Səngəçal terminalı, neft-qaz kəmərləri komplet şəkildə Azərbaycanın neft-qaz sektoruna böyük sərmayə qoyulub, düşünülmüş, planlı şəkildə bugün biz bunun nəticəsini görürük. Və burada həm BP, həm SOKAR şirkətlərinin birgə fəaliyyətini də qeyd etməliyəm. Bu əməkdaşlıq nəticəsində Azərbaycanın neft-qaz sektorunda tarixi nailiyyətlər artıq reallıqdır. Xəzər gəmiçiliyinin fəaliyyətini yüksək qiymətləndirirəm. Gəmiçiliyinin fəaliyyəti beynəlxalq standartlara cavab verir.
gəmiçilik artıq gəlirlə işləyir, böyük vergi ödəyir büdcəmizə. Yəni, nəqliyyat, energetika infrastrukturumuzun uğurlu inkişafı ölkəmizin ümumi inkişafına böyük töhfədir. Siz yəqin ki, bilirsiniz ki, bir neçə gündən sonra Azəri-Çıraq günəşli yatağı üzrə yeni kontraktın imzalanması nəzərdə tutulur. Biz o yataqdakı fəaliyyətimizi 2050-ci ilə qədər uzadacağıq. Bu da onu bir daha göstərir ki, Azərbaycanın çox böyük neft ehtiyatları var. Mən hatırlayıram, 1994-cü ildə əsrin kontraktı imzalananda bəzi bizi istəməyən qüvvələr, həm ölkə daxilində, həm xarici qüvvələr deyirlər ki, Azərbaycanda kifayət qədər neft yoxdur. Ona görə Azəri-Çıraq günəşli də neft azdır. Heç bir neft kəmərinin tikintisinə ehtiyac yoxdur, çünki bu kəmər boş qalacaq. İndi 20 ildir ki, Azəri-Çıraq günəşlidən biz neft qaz hasil edirik. 97-ci ildən hasilat başlamışdır. Və 20 ildən sonra yeni kontrakt imzalanır ki, 2050-ci ilə qədər Azəri-Çıraq günəşlidən neft lazımi səviyyədə hasil ediləcəkdir. Bax, bu həm o bədbin və qərəzli fikirlərə bir cavabdır. Eyni zamanda onu göstərir ki, ölkəmizin çox böyük enerji potensialı var. Şahdəniz yatağına gəldikdə isə Şahdəniz yatağının minimum ehtiyatı 1.2 trilyon kub metrdir. Bu, dünyanın ən böyük qaz yataqlarından biridir. Ümumi isə qaz ehtiyatlarımız 2.6 trilyon kub metrdir. Yəni, ən azı 100 il ərzində bundan sonra Azərbaycan özünü və bir çox ölkələri təbii qazla təmin edəcək. Mən bütün Azərbaycan xalqını bu tarixi hadisə münasibəti ilə təbrik etmək istəyirəm. Bu gəminin tikintisində iştirak etmiş bütün vətəndaşları, mütəxəssisləri təbrik etmək istəyirəm, onlara minnətdarlığı bildirmək istəyirəm və əmin olduğumu bildirmək istəyirəm ki, Xankəndi gəmisi Şahdəniz yatağının işlənməsində öz qiymətli rolunu oynayacaq, ölkəmizin güclənməsinə öz töhfəsini verəcəkdir. Sağ olun.